Avtobuslarda bank kartları vasitəsilə ödəniş etmək mümkün olacaq. Bunu K Qrup şirkətinin direktoru Orxan Bayramov avtobuslarda nağdsız ödənişlər üçün yeni mobil tətbiqin təqdimatı ilə bağlı keçirilən brifinqdə bildirib. Bu ilin sonuna kimi Bakı Kart aktiv olduğu ərazilərdə bu funksiya aktiv fəaliyyət göstərəcək, deyə Orxan Bayramov əlavə edib. Orxan Aslan APA TV